sülhə səs verirəm. Milyonlardan biri tək. Qoy bir daha oldular. Üz-üzə dayanmasın. Mən sülhə səs verirəm. Bombaların səsindən. Beşikdəki körpələr. Hıçqırıb oyanmasın. Mən sülhə səs verirəm. Böyük kəndlər, şəhərlər. Viran olub qalmasın. Tüstü duman içində. Mən sülhə səs verirəm. Qədim abidələri. Yerlə yeksan etməsin. Toplar bir an içində. Mən sülhə səs verirəm. Ağsaçlı anaları. Gözləri yaşlan dolur. Qərbi darda qalmasın. Mən sülhə səs verirəm. Zaman qızlar gəlir. Baxıb-baxıb yollara. İntizarda qalmasın.